Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Emin Ağalarov bacısı Şeylanı ad günü münasibəti ilə təbrik edib. Sənətçi bacısı ilə arxiv görüntülərini paylaşaraq ona xoş sözlərini bildirib. Ad günün mübarək balaca mələyim, sən bu həyatda tanıdığım ən yaxşı insansan, xoşbəxt ol. Səninlə olmayanlara icazə ver getsinlər, mən həmişə səninləyəm. Xatırladaq ki, Şeyla Ağalarova dizayn sahəsində çalışır.